Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün sizi mən Masazır qəsəbəsində, Masazır qəsəbəsi deyildə Masazır qəsəbəsinin girişində bax belə bir gözəl bir en uzunu bilmən evdir. Amma əlim yanındadır. Torpaq qiymətinə satılır, şəxsi tikilidir. 1999-cu ildə tikilən evdir, şəxsi tikili qoşa daşdır. Otaq sayı 10-dur, yoxsa 12-dir, say yadımdadır. Evin iki dənə giriş hissəsi var, bir və iki tərəfli giriş hissəsi var. Altı torpaq sahəsi üzərində inşa olunub. Zəhmət olmasa hər sahəsini göstər. Padvandan girişidir. Yəni qurudur. Yəni yol hündür tərəfində də qurudur. Bax buradan da ki ev alan insanlara bax bu gördüyünüz ördəklər düz hədiyyədir. Düz o hasarlan evin tinindən düz bax bu torpaq sahəsi bu evimizə aiddir. Bir də baxın evimizin sol tərəfində də girişi var, qabaq tərəfində də girişi var. Evimizin arxa tərəfindən 1 metr məsafədir. Ümumiyyətlə altı torpaq sahəsi üzərində inşa olunub. Biz sizə daxil olub evimizin içinə. Ev olmayan insanlar Allah Teala belə gözəl evlər qismət etsin. Buradan, bu darvazadan sağ tərəfə 100 metrə masajın klubudur. Düzdür, bu emosiyadan da ola bilər. Yəni 99-cu vurulan emosiyada da olmalıdır bu. Ya Allah. Evimizin birinci mərtəbəsi və sağ tərəfdə ikinci mərtəbəsidir. Buradan da giriş qapısı var, sol tərəfdən də giriş qapısı var. Bura birinci mərtəbə aid olan qonaq otağımızdır. Sağda əlavə olaraq bir yataq otağımız var, solda yəni bir otaq, onun içində bir dənə də otağımız var. Bura belə bir gözəl bir yataq otağı burada var və bu otağımızdan da yəni əlavə olaraq bax buradan bu gördüyünüz qapı yəni o tərəfə çıxırdı. Bu qapı da çöl tərəfə çıxır. Bax bir otağımız da burada var. Otaqlar yetərincə genişdir. Və burada isə yenə də burada mətbəximizdir. Mətbəximizdən sol tərəfində yenə də çıxış mövcuddur, hörmətli kanal izləyicilərimiz. Sanitar qovşağımız burada sağ tərəfdədir və bayıra çıxan qapımız da var burada. Evimizin maşallah 2-3 tərəfdən çölə çıxışı var. Bura mətbəximizdir. Sol tərəfdə də yəni əlavə olaraq bir dənə otağımız bax burada mövcuddur. Düzdür, balaca forçka qoyulub, yəni böyük pəncərə də qoya bilərsiniz. Çünki buradan hasardan 1 metr məsafəsi var. İndi isə mən sizə ikinci mərtəbəsindən tanış edim. Evimiz xatırlam torpaq qiymətinə satılır. Evi heç dəyərləndirmirik. Düz evdə xırdapar işlər var ki, təmirinə ehtiyac var. Yəni torpaq qiymətinə satılır evimiz. Burada ikinci mərtəbə geniş belə bir gözəl bir qonaq otağı burada mövcuddur. Burada sağda bir otağımız, ikinci otağımız, üçüncü otağımız, yataq otaqlarımız burada mövcuddur, hörmətli kanal izləyicilərimiz. Pəncərələr gördüyünüz kimi hamısı birbaşa öz həyətinə baxır. Buradan həyət yanı sahəsinə də baxır, hörmətli kanal izləyicilərimiz. Otaqlarda adam olduğuna görə mən onları çəkib sizə göstərə bilmirəm. Amma genişdir. Yəni demək olar ki, bax bu gördüyünüz geniş qonaq otağımız 3 yerə bölünüb, 3 dənə də otaq oradadır. Evimiz ümumiyyətlə 15-in 14-ə tikilisidir. Qaz, su, işıq, optik, internet, evin də torpağın da kupsası mövcuddur. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışlar birinci növbədə siz tanış ola biləsiniz.